Hər vaxtınız xeyir olsun, dəyərli tərəzilər. Proqnozlardan öncə sizə bir neçə vacib məsələni çatdırmaq istərdik. Bildiyiniz kimi qarşıdan su ünsürlü qara pişiyili gəlir. Bəzi mənbələrdə dovşan da deyirlər. Məlumat üçün bildirək ki, belə illər bir qayda olaraq sakit keçir. Təbii ki, söhbət ümumi atmosferdən, qarşılıqlı münasibətlərdən və cəmiyyətin inkişafı prosesindən gedir. Bütün dövrlərin astroloqları pişiyillərini ümidlər ilə adlandırıblar və bunu isbat etmək üçün kifayət qədər əsaslar olub. Ümumiyyətlə, bütün astroloji mənbələr göstərir ki, belə illərdə insanlar özlərini, öz enerji və qüvvələrini daha çox münasibətlərə, ailə və dostlara sərf etməlidirlər. Yalnız bu halda ilin oyun qaydalarına riayət etmiş olarlar. Yeri gəlmişkən pişik, yalanı və xəyanəti bağışlamır. Daha dəqiq desək, bu yolu tutanları möhkəm cəzalandırır. Pələng ilində dünya insanları çox gərgin dövr yaşadı. İqtisadi böhran, müharibə və ixtişaşlar, nüvə təhlükəsi, Azərbaycan-Ermənistan sərhədində baş verənlər, siyasi qarşıdurmalar, indi də İranla bağlı baş verənlər və s. Cəsarətlə deyə bilərik ki, qarşıdakı ildə bu hallar çox aşağı faiz göstəricisinə düşəcək. El dilimizlə desək, qulağımız dinc olacaq. İndi isə keçək konkret proqnozlara. Ötən il çox səhvlərə imza atmışsınız. Hətta münasibətlər zəminində adi öhdəliklərə belə riayət edə bilməmişsiniz. Bu isə ətrafınızda olanlar arasında nüfuzunuzun aşağı düşməsinə səbəb olub. Amma unutmamalısınız ki, pişik, mülayim və anlaşıqlı olmağı tələb edir. Bu səbəbdən də yeni ilin gəlişi sizdə müsbət dəyişikliklər yaratmalıdır. Daha doğrusu, özünüz buna cəhd etməlisiniz. Ulduzlar məsləhət görür ki, yanvar-fevral aralığında qarşınıza çıxan şanslardan maksimum istifadə edəsiniz. Bu, ilin sonraki müddəti üçün qarşınızda geniş perspektivlər aça bilər. Yeri gəlmişkən ilin ilk yarısında iş yerini və ya iş üslubunu dəyişmək imkanınız da olacaq. Qətiyyən narahat olmağa dəyməz, çünki baş verən hər bir hadisə yalnız xeyrinizə cərəyan edəcək. May ayında müqəddəs ziyarətgahlara tez-tez baş çəkin ki, daxili dünyanızı narahat edən məsələlər tez həll olunsun. Tərsinə hərəkət etmək, yəni falçı və cadügərə müraciət etmək, kimlərəsə yamanlıq etmək sizi uçuruma yuvarlaya bilər. Hətta yoxsulluğa da sürüklənə bilərsiniz. Pişik ilində ailə-sevgi münasibətləri ötən illərlə müqayisədə qismən qaydasına düşəcək ki, bu da ümumi rahatlığınıza xidmət edəcək. Amma böyük sınaqlarla da qarşılaşacaqsınız. Bu baxımdan noyabr ayında daha diqqətli olmağınız lazımdır. Qərəzli və bədxah adamların oyunlarına qoşulmasanız, ülvi hisslərinizi yalanlarla doldurmasanız, himayənizdə olan insanlarla xoş davranmasanız bu sınaqdan rahat keçəcəksiniz. Ulduzlar pula, var dövlətə münasibətinizi dəyişməyi də tövsiyə edir. Bununla siz həm könül xoşluğu qazanar, həm də hər hansı xəstəlikdən uzaq ola bilərsiniz. Zaman-zaman etibar gördüyünüz dostlarınıza arxa çevirməyin. Məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur. Thank you.